Belə bir masaj aparatıdır. Çox gözəl bir şey. Aşağı yerlər bu. Yəni o yerə ki onun üstünü belə düz vurmaq üçün lazer yandı. Ya da sadəcə lazeri yandırırsınız, istilik gəlir. Dekor qurmaq üçündür. Bu da işlədi. Deməli bunun bu da işləyir. Gözəl. Bunların mən qiymətini deyim. Bunlara mən hamısı birlikdə, hamısı bir yerdə. Ot biçən aparatlardır bunlar. Hamısı işlək vəziyyətdədir. Yəni istədiyimiz yerdə deyir yoxlatdırmaq olar, mümkündür. Deməli qiyməti bunun 30 euro budur, 80 euro budur. Bu yekənin qiyməti mən soruşmuşam. Normalda hardasa 400 euro yaxındır bu böyüyün qiyməti. Sonra burada fen var. Şef, kifir kostet asqiqeyd? Bu 5 euro. Fün, fün, oyğunu. 5 euro bunun qiyməti 5 eurodur. Sonra bunlar, bunlar da 5 eurodur, bu da 5 eurodur. Sonra burada nə var? Burada direllər var. Bu direl deməli adı boynu malatok deyirlər də bu. Belə vibrasiya ilə olandır bax bu. Bu vibrasiya ilə olandır. Bu vibrasiyası yoxdur. Yoxsa deyəsən bununki də var. Sonra beləsi var. Bunların qiymətləri deməli 20, 10 bu da 10 euro. Şlifovka var burada. Bunlar da 10 eurodur. Şlifovka aparatıdır. Çoxdur. Burada çox belə şeylər var. Bu qurutmaq üçündür. İstilik verən. Sonra keçək bura. Burada deməli akkumulyatoru zaryatka etmək üçündür bu. Tək akkumulyator yox. Maşının təkər boşaldısa onu doldurmaq üçün. Belə bir şeydir. Çox gözəl, əla bir şeydir bu. Yəni onu nəyisə zaryatkaya qoymaq üçün, doldurmaq üçün. Va buradan nə kimi istifadə edirlər onu bilmədim mən. Nədir bu? Nə üçündür bu? Amma sahibi dedi ki, dediyim şeylərdən istifadə etmək olur. Bu moyka aparatıdır. Kiçik, yəni qapı üçün. Bununla xalça yuyursan, xalça falan yumaq üçündür. Bu da üstündəkidir. Bu şəkildə bunların qiymətini mən deyim. Deməli bunu verir 25 euroya. Bunu verir 10 euroya. Sonra keçdik bura. Burada bu 4 metr yarımlıq. Bax belə bir ağaç doğramaq üçündür. Ağaç, kol, kos, yəni nə olsa belə doğruyursan bunu çıxardıb, yəni bunu taxmaq olur bura. Bunun da qiyməti 30 eurodur. Bunlar 5 euro, 10 euro, bu 25 euro, bu da ot biçəndir. Burada yeni var, 150 euro qiymətindədir bu, komplekt, bu Bosch markasındır. Bunu da verir 25 euroya. Şlifovka aparatları da bunlar. 10-15 euro qiymətində satılır, amma ağırdır, əlimə alıram bunlar. Ağırdır. Belə bir aparatdır. Deməli, bunu bura qoyub belə deşmək olur. Nəysə aşağıda qoydun, bunu toka taxırsan və bu komplekt belə aşağı yenir. Özü avtomatik, yəni rovunu deşmək üçün də bir dəlik açmaq üçün bu da gözəl bir texnologiyadır. Amma təbii ki, hamısı köhnə modeldir, amma çox keyfiyyətli bir şeylərdir bunlar hamısı. Çox ağır bir şeylərdir bunlar. Xrustaldır bu. Bu da xrustal materialıdır, konfet şəklində.
Chef, wie viel kostet die schöne Sache? 45. 45 Euro. Deməli bu çox maraqlı bir şeydir. Bu nə tokla deyil, nə də batareya ilə deyil. Bu şamları ya video da dəyişmə. Deməli bu nədir? Bunun sahibi deyir ki, bura şamlar takırsınız. Bu hərəkətsiz qalır, hərəkətsiz. Şam takırsınız, şam yanan kimi, şamın istiliyi bura dəyir. Şamın istiliyi bura dəyən kimi bu hərəkətə keçir. Yəni belə fırlanmağa başlayır. On altılıq təkərlər var burada. 4 ədəddir. Profillər də yaxşıdır burada. 16-lıqdır. Deməli diski ilə bir yerdə 80 evrodur. 80 evrodur. Torbaları da var arxada. 3 yay sahibi deyir ki, 3 yay rahatlıqla deyir sürmək olar. İndi bunların 3 yayı bizim yəqin ki bir 5 yayımızdır ən azından. Yaxşı vəziyyətdədir. Diskləri də çox sağlam, çox təzə. Burada bir dənə pas deyilən bir şey yoxdur da, yəni toz var üzərində. Bu qədər. Bit bazarında belə şeylər çox olur. Həmişə olduğu kimi bu dəfə də bu bit bazarından ikinci əl deyək, yəni ikinci əl ucuzlaşmış bazar deyək. Bu bazardan bəzi əşyalar aldıq. O əşyaları istədim ki, sizinlə bölüşüm. Bu qədər əşyaya görək nə qədər pul verdik. Oradan da çox xoşuma gələn, məni maraqlandıran bir şeylərdir bunlar. İndi bunları bir-bir mən hamısını izah edeyim və yoxlayaq görək. Burada bu masaj aparatıdır. Belə bir masaj aparatıdır. Yaxınlaş, yaxınlaş. Belə bir masaj aparatıdır. Çox gözəl bir şey oxşuyur bu. Sonra bir dənə belə bir masaj aparatıdır. Bunu açmamışam. Baxaq bunun içinə. Bu ümumiyyətlə zaten heç işlənilmir. Yox. Təzədir, işlənilmir. Heç ümumiyyətlə işlənilmir. İndi bunların hamısını birlikdə yoxlayaq. Bunu yoxlamağa ehtiyac yoxdur, çünki yeni deyil, işlənilmir bu. Sonra bu ağac kəsmək üçün, dekor vermək üçün və ağac kəsmək üçün. Yəni bu hamısı bir yerdə komplektdir. İndi biz burada bunu quraşdıraq. Baxaq görək, bunlar hamısı işləyir yoxsa işləmir. Bu da tokla işləyən daraqdır. Elektrikli daraqdır bu da. Yəni istilik verir. Bu da təpik yığmaq üçün həm dekorasiyondur, evə qoysan çox gözəl görkəmi var. 50 qəpik, 20 qəpik, 10 qəpik, 5 qəpik, bütün yəni qəpikləri hamısının özlərinin yeri var. Bağlayırsan, deməli qəpiyi atırsan, bağlayırsan və açarı var, açarla da bağlayırsan. Belə maraqlı bir əşyadır, belə deyək. Amma doğrudan da bunların qiymətini bilsəz ki, bunlara nə qədər pul vermişəm, doğrudan da hər kəs bəlkə də çox təəccüblənən, amma təəccüblü bir şey yoxdur, Almaniyada belə şeylərə tez-tez rast gəlmək olur. O zaman kesək yoxlamaya görək bunlar işləyir, yoxsa işləmir. Bu masaj aparatı bel üçündür, çünki bu güclü bir şeydir. Onurğa üçün, bel üçün, yəni belə möhkəm yerlər üçün nəzərdə tuturum. İndi mən bunu cəryana birləşdirdim. İndi yoxlayaq görək, işləyir yoxsa işləmir. Bunun da üzərində klyonkası var, da qopuyor. Bismillah, ya Allah. Gördüyünüz kimi işləyir. Sonra bunu yavaşa da qoysan, yavaş da olur.
və bərk də olur. Bu belə. Bu işləyir. Ay, çox güclüdür. İndi də bunu yoxlayaq. Bu da lazer aparatıdır. Lazer masajdır. Həm vibrasiya vurur belə, həm də lazer buradan vurur. Bu da nə üçündür? Boyun fəqərələridir, nə bilim, bu gizgahlardır. Burada göstərir. Bunun üzərində göstərir. Bax, buranı çək. Bunun üzərində göstərir. Yəni, sifətdir. Sifəti də gözəlləşdirir. Yəni, görürsünüz, bax, ayaqdır, dizdir, çiyindir, boyundur. Bunların hamısında istifadə olunur və dərini də gözəlləşdirə bilir bu lazer. Belə bir lazer aparatıdır. İndi yoxlayaq görək, bu işləyir, yoxsa yox. Və onu da unutdum. Bunlardan da istədiyiniz kimi bunu da çək. Bunun belə baxır orqan hansı hissəni, bədən hansı hissəsini ilirsiniz. Ona görə də bunlar daxil olunur. Bu üz üçündür. Üzü edəndə bunu taxırsınız. Çünki bu maçalıqadır. Bu da ki beldir, boyundur. Bunlar hamısı bu boyun üçündür. Məsələn belə taxırıq və istifadə edirik. Yoxlayaq. İşləkdir. Sonra kodunu veririk, bax, burada lazeri yandı. Ya da sadəcə lazeri yandırırsınız, istilik gəlir və onunla edirsiniz. Yəni, heç vibrasiya etməsəz də olar, amma bu vibrasiyondur. Sonra bu da ki, hərəkətlidir. Belə gördüyünüz kimi. Bu da işləyir. Darağı yoxlayaq indi də. Elektrikli daraqdır bu da. Deməli, həm isti vurur, həm isti vurur, yəni həm quru, həm fendi, həm də daraqdır. Bu da işləyir. Demək olar ki, yenidir. Bu da işləyir. İndi də bunu quraşdıraq. Görək bunlar işləyir yoxsa yox. Deməli, öncə bunu açırıq. 4 metr yarım olurdu. 4 metr yarım hündürlüyə qalxa bilir. Bunu bağladıq. Bunu yerinə bağladıqdan sonra bu 4 metr yarım hardan qalxır, qoy deyim mən. Deməli, bunu açırıq. Bunu açdıqda bunu istədiyimiz qədər uzada bilirik. Yəni bu 4 metr yarıma qədər qalxa bilir. Çox gözəl bir şeydir. İnşallah işləyər bu da. Onu da taxaq bura. Dekor qurmaq üçündür. Bu da işlədi. Deməli, bunun xüsusi bir özəlliyi də var. Buradan bu knopkaları basıb, bunu aşağı yendirirsən. Ya Allah. Belə aşağı yenir bu. Yəni, o yerə ki, onun üstünü belə düz vurmaq üçün. Çox gözəl. Nə robot deyirlər, nə robot. Belə, bu da işləyir. İndi də bunun, üç tarafını göstər onun. İndi də bunun belə mişar var, onu taxdım ağzına. Görək, indi bu mişar işləyir, yoxsa işləmir. İnşallah, inşallah, ümid edirəm bu da işləyir. Amma o mişar olan hissəsi ümumiyyətlə işlənilməmiş. Ümumiyyətlə bir dəfə işlənilməmiş sahibin dediyinə görə. Bunun özü də yenidir. Yəni, indi bunu da, ya Allah. Bu da işləyir. Gözəl. Əla. İnşallah bugünkü videomuzu da belə yekunlaşdıraq. Amma bunların mən qiymətini deyim. Bunlara mən hamısı birlikdə, hamısı bir yerdə 27 euro pul vermişəm. 27 euro Azərbaycan manatı ilə belə deyək, indiki yəni kursla deyim. 50 manat.
50 manat pul verilib. Bu qədər bir şeylərə 50 manat pul verilib. Təkcə yəni bax bu ağaç dekor vuran və ağaç kəsən hamısı komplekt bir yerdə. Bunların qiyməti ən azından 200 euro qiymətindədir. Yəni tək bunları mən deyirəm. O ki qaldı bu lazerli masaj aparatı, ondan sonra bu bel üçün masaj aparatı, tokla işləyən daraq, nə tokla deyə, fen həm daraq olan bu. Sonra bu hamısı bir yerdə, yəni 50 manat elə başa düşürəm ki, hər kim olsa yəni bu qiyməti verir. Özünüzə yaxşı baxın. İnşallah qismət olarsa gələn videoda görüşərik. Hələlik Allah amanında.